Hörmətli izləyicilər, cənnət məkandayam. Gənə Vişnyovkadayam, Albalıda. Evimiz arxadadır. İndi çəkib göstərəcəm. Sən bir dənə bu ağacın böyüklüyünü görsət. Badam ağacıdır. Hörmətli izləyicilər, bu boyda badam ağacı mən görməmişdim. Hamımız böyük torpağı ev istəyirsiniz, dədə-baba bağı. Bu da sizə bax gəldi. Bu günləri əsl bax 30 sotdadır. Əslində sənətdə 25 sotdur. Amma 5 sot elə bir ki artığı da var. 30 sotdur. Sənətləri qaydasındadır. Evin də torpağın da sənədi var. Ağaca baxıram, adama baxırsan. Vay, gəl. Biz evin indi ev qabaqda da. Bura arxa hissəsidir. Bax bir dənə çək buraya görsət. Bütün meyvə ağaçlarından var burada. Bax. Düz o hasara kimi ev sahibinindir. Əncilə baxırsan, əncilə bax. Ağaçdan başladıq. Çünki çox bir adam yəni deyir ki, həyəti güllü çiçəkli olsun. Bu da sizə gül çiçək. Buna bax. Əncilə bax, nara bax, almaya bax, albalı, gilas. Bir sözlə hər şey var. İydə ağacı. Gedə evimizin deməli qabaq hissəsinə çəkərək göstərək. Kim alsa Allah xeyir versin. Qiymət, aşağıdan qiymətini yazacağım. Bu torpağı, yəni belə deyək də, o evi saxlamaq şərti ilə sotunu azaltsınız, elə bir 5-6 sotdan. Burada bir 4-5 nə ev tikmək olar. Yolda, yəni buradan gərək biraz itkiyə getsin də, belə deyək. Hardasa bir sot yarım, 2 sot itkiyə getsə, torpağı bölüb, kusok-kusokda yəni satmaq olar. Kimsə istəsə. Bir çox adam zəng edir ki, yəni, böyük torpaq istəyirəm. Yoxdur, Vişnyovkada demək olar ki, torpaq qalmayıb, hamısı satılıbdır. Bu da şəxsi tikili evdir, yekə evdir, böyük evdir. İndi istəyirsiniz, sökərsiniz, istəyirsiniz, təmir edərsiniz, saxlayarsınız. O vaxtın bu əsl yekə mülkləridir da, yəni. Bura kladovkadır. Çəkməyə ehtiyac yoxdur, böyük kladovkadır, geniş. Deməli, bu hissəni oradan da çıxış qapı açmaq olar, bölmək olar torpağa. Tutdu. Qapısına kimi demək olar ki, asfaltdır. Vişnyovkada yerləşmə yeri, Əbəlfəz məscidi var. Bilgət tərəf Vişnyovkasında, Bilgət tərəf Vişnyovkasında. Bəri başdan deyirəm ki, yəni biləsiniz. Düzdür, evin açarı məndə yoxdur, amma bu videodan sonra yəni izləyin. Evin içinin videosunu qoyacağım, baxarsınız. Gəl bir dənə, bax, birinci mərtəbədir. Birinci mərtəbə, pilləkanda ikinci mərtəbə qalxır. Burada da